Rampal! Qələbə bizimlədir. UEFA Avropa Liqasının play-off mərhələsinin cavab maçında Qarabağ Şimali İrlandiya təmsilçisi Linfit ilə qarşılaşıb. Bakıda Tofiq Bəhramov adına Respublika stadionunda keçirilən görüşdə Qarabağ 2-1 hesabı ilə qələbə qazanıb. İlk qarşılaşmada səfərdə 2-3 hesabı ilə məğlub olmuş adamlar bu qələbə sayəsində Avropa Liqasında ümumilikdə 5-ci dəfə qrup mərhələsində oynamağa haqq qazanıblar. Qalib gələn komandanın azərkeşləri oyunla bağlı təəssüratlarını bölüşərək əməkdaşımızın suallarını cavablandırıblar. Məncə qrup oyunlarına inşallah çıxacağıq. Qrup oyunlarına daha çox azərkeş gələcək. Sizcə niyə digər Azərbaycan klubları Qarabağ kimi uğur əldə edə bilmir? Bilirsiniz, bunun üçün mənə elə gəlir ki, ölkə çempionatında gərək güclü rəqabət olsun. Güclü rəqabət olsun, yaxşı transferlər olsun, uşaq futbolu güclü olsun. Yəni bizdə uşaq futbolu sıfır dərəcəsindədir, əfsuslar olsun ki. Regionlarımızda futbolu məhv eləyiblər. Yəni Lənkəran kimi, Tovuz kimi, Gəncə kimi bir çox yerlərin adını çəkmək olar ki, Azərbaycan futboluna ömür boyu ən yaxşı futbolçular yetişdirmiş Turan komandası bugünkü gündə hansı vəziyyətdədir, bunu hamımız bilirik. Yəni uşaq futbolu, uşaq futbolunu inkişaf etdirsək, Çempionlar Liqasının finalında da oynaya bilərik. Oyun necə keçdi sizcə? Oyun yaxşı keçdi. Bəs Qarabağdan daha nələr gözləyirsiniz? Böyük nailiyyətlər gözləyirik. Elə Qarabağın adını elə Qarabağ kimi də yüksəklərdə saxlasınlar. Bəs sizcə Azərbaycan digər futbol klubu var. Niyə Qarabağ kimi uğur əldə edə bilmir? İnşallah onlar da eləyər. Səbəbi? Səbəbi yəqin ki, özləri yaxşı bilər. Oyun çox gözəl oldu, çox xoşuma gəldi. Xüsusən bütün Qarabağ azərkeşlərini, bütün Azərbaycanı təbrik edirəm. Uğurlarımız davamlı olsun, qələbələrimiz davamlı olsun. Hər bir Azərbaycanı təbrik edirəm, uğurlarımız bol olsun. İnşallah qrup mərhələsində də layiqli qələbələr qazanarıq. Bəs sizcə Azərbaycan digər klubları niyə Qarabağ kimi uğurlar əldə edə bilmir? Fikrimcə Qurban Qurbanov kimi baş məşqçilər yoxdur. Qarabağ inşallah UEFA-da da öz sözünü deyəcək. Maşallah olsun. İndi 3-cü qolun xəbərini eşitdik. Bundan sonra da bir yerdəyik. Qarabağa eşq olsun. Qarabağ! Bir Avroliqanın qrup mərhələsində gördüyümüzə çox şad oldu. Çünki bizim işğal olunmuş torpağın adını daşıyır və bununla da Qarabağ dünyada Qarabağın adını daşıyır. Qarabağ çox uğurlar arzu edirik. Bir Ağdam klubu olaraq. Bir gənc kimi ölkədə futbol inkişafına razısan mı? Bəli, son dövrlər çox razıyıq. Qarabağdan başqa bir dənə də Neftçi son zamanlar yaxşıdır. Qarabağ kimi başqa bir klubumuz da olsa daha çox sevinərik buna. Bəs sizcə niyə digər klublar Qarabağ kimi uğurlar əldə edə bilmir? Buna çünki Qarabağda Qarabağ ruhu var. Başqa klublarda da daha Neftçi, Bayan, başqa klublara da sərmayə ayrıldığı ayırsa daha böyük inkişaf gedər. Oyun çox gözəl idi. Heç də çox sevinirik. Can, sən de görüm. Can Qarabağ deyə bilərəm. Adın Can. Can Qarabağ. Can Qarabağ. Qarabağın uğurlarının səbəbi nədir sizcə? Məncə əsas təcrübədir. Neçə illərdir o qrupa düşür. Bir də nə bilim, oyunçular yetişiblər də bu qrupa düşmək üçün hazırdırlar qrupa düşmək üçün. Bəs sizcə digər Azərbaycan klubları Qarabağ kimi niyə uğur əldə edə bilmir? Çünki yenə deyirəm, Qarabağ neçə illərdə qrupa düşür, artıq təcrübəsi var. Bir də oturmuş komandadır da belə. Mənə görə super, inşallah gələcək oyunlarında əl olar. Azərbaycanda sizcə niyə digər klublar Qarabağ kimi uğur əldə edə bilmir? İnşallah o da olar. Yaxın günlərə gözlənilir. Səbəbi məndən soruşma. Rampal! Qələbə bizimlədir. Qarabağla bağlı təəssüratdan bu gün mənim Qarabağın qələbəsinə çox sevinirik hamımız. Uğurlar arzu edirik. İnşallah qrup mərhələlərində qələbələr gözləyirik Qarabağdan. Bəs sizcə niyə digər Azərbaycan klubları Qarabağ kimi uğur əldə edə bilmir? O barədə məlumatım yoxdur yəni. Bəs ən böyük Qarabağdır. Yəni mən azərkeşlik elədiyim klub Qarabağdır. Yəni Qarabağı azərkeşlik eləyirəm. Qarabağ birində bizim olacaq. Qarabağ birində bizim olacaq.